Mən ara çəkmişəm Sənzərdə, Aslar rayonu, Mekki kənd sakiniyəm, arıçıyam, təbii palis bal satışı ilə məşğulam. Bu bizim arı yeşiklərimizin bir hissəsi. İndi mən sizə arı yeşiyini açmaq istəyirəm. Halis bal, Avqust balı bu nə vəziyyətdədir sizə çəkib göstərmək istəyirəm. İndiyə qədər may balını, çiçək balını, biyan qara tikan balını və cel xurma, meşədə bitən, yəni Qafqaz xurmanı formadan gələn balı süzmüşük biz. İndi süzüm gökə balı, bir də avqust balını süzümüdür. Baxın əzizə, hamısı təbii cökə balıdır. Kim bu günə təbii bal almaq istəyirsə 050-872-45-94 nömrəmlə əlaqə saxlaya bilər. Bir daha mən nömrəmi qeyd edirəm. 050-872-45-94. Balın xalis olmasına 100% əmin ola bilərsiniz. Aslar rayonunun iki kəndi elə bir kəndidir ki, burada hər bir təsərrüfatda 20 dənə arı ailəsi var. Mənim isə 120-yə yaxın arı ailəm var. Avqust ayının 15-nə qədər bu məhsul süzüləcək. Baxın əzizəcə, ana arı burada yumurta qoyubdur. Burası üstünü örtmüş balalardır. Bu balalar təqribən 8-10 gün arası çıxacaq. Burası baldır. Burada da ana arı yumurta qoyubdur, bura isə baldır, bu da üstünü pulun vurmamış bu. Baxın, ana arı burada yumurta qoyubdur, bura baldır, bu da baldır, burada isə azmaz yumurtaya qoyubdur. Hamısı balalardır. Mən də bu yeşiyini bağlamaq istəyirəm. İkinci bir yeşiyi açın. Bu il məhsul necədir? Arı sayısı. Bulududur, azmaz yağış da yağır. Ağa biraz arıların ağzının açəndə biraz hissənir. Çünki arıla ən çox istiliyi sevir. Günəşli hava şəraiti. Kimə əgər bərəmum, yəni propolis, arı südü lazım olsa nömrəmdən əlaqə saxlaya bilər. Bir daha mən nömrəmi qeyd edirəm. 050-872-45-94. Vərəmun məddədə olan problemlər üçün həkimə tərəfindən spirtlə dərman hazırlanır. Bu şəxs ondan istifadə edir. Tez bir zamanda Allahın izni ilə
həmin maddədə olan problemi aradan qaldırırlar. Təbii cökə var. Təbii cökə şam var. Hamısı baldır, bu da üstünü örtləmiş baldır. Diqqətiniz üçün sağ olun.